İmtahana yüksek seviyede hazırlaşmak, fenleri derinden mənimsəmək her zaman uğurlu neticeyle yekunlaşmır. Buna mani olan müəyyən səbəblər var. En başlıcası, abituriyentlerin imtahandan evvel yaşadığı stres ve heyecandır. Dövlət İmtahan Mərkəzi de bu istiqamette müəyyən tedbirler hayata geçirir. E-psixoloq AS portalı bu baxımdan abituriyentlerin köməyinə gələ bilər. Portalda müxtəlif məqalələr, tövsiyələr, mariflendirici videolar yerləşdirilib. E-psixoloq.az saytının əsas məqsədi yaradılmasında insanları mariflendirmək, xüsusən psixoloji məsələlərdə mariflendirmək. Çünki psixoloji məqam elə bir şeydir ki, insanın digər kognitiv, zihni keyfiyyətlərinin necə işləyəcəyinə, nə dərəcə səmərəli işləyəcəyinə təsir edir. Anketlərimiz var bunu. Məsələn, bu anketlərdən keçməklə siz nə dərəcə təlaşlıdırsınız? Situativ təlaşınız nə dərəcədədir? Xarakter tipi olarak təlaşlı səviyyəniz nə dərəcədədir? Eyni zamanda bunu oxuyandan sonra orada keçid var. O keçidi, ümumiyyətlə, təlaş nədir? O təlaşa qarşı necə tədbirlər görmək olar? Bu barədə məlumat verir. Psixoloqlar deyirlər ki, bəzi abituriyentin gözlədiyi nəticəni əldə edə bilməməsi biliyinin az olması deyil, imtihan qorxusudur. İmtihan qabağı unutqanlıq, diqqət dağınıqlığı, oxuduğunu anlaya bilməmək, əsəbi və gərgin olmaq, özünə qapanmaq kimi psixoloji hallar müşahidə edilir. Tək stres hissini ailədə şagirdlər yaşamır, hətta onların valideynləri, yaxınları, qohumları, onlar da şagirdlər qədər o stres hissinə, gərginlik vəziyyətinə düşürlər. İlk növbədə əlbəttə şagirdlərin valideynləri, yaxınları, müəllimləri onlara dəstək olub, onları düzgün istiqamətləndirib və onlara şagirdlərə izah eləmədilər. Yəni imtahan elə də qorxunç bir proses deyil. Psixoloq Ramilə Rəhimovanın fikrincə, həyəcan təbii prosesdir. Ancaq buna baxmayaraq, bu gərginliyi də azaltmağın müəyyən üsulları var. Statistikaya əsasən imtihan verən hər 100 nəfərdən 96-sında həyəcan müşahidə olunur. Mütəxəssislər isə bu həyəcanın imtihan nəticələrinə mənfi təsir göstərməyəcəyi təqdirdə məqbul hesab edirlər. Çalışın, heç bir həyəcan və stres sizin imtihan nəticələrinizə mənfi təsir göstərməsin. Hər bir abituriyentə istədiyi nəticəni əldə etmək arzusu ilə İlahə Rəsul, Mahmud Yaqub, Emin Tağıyev, Teleseher.